Allahın adıyla mərhəmətli olaq. Çünki rəhm etməyənə rəhm olunmaz. Allah Taalanın gözəl adlarından ikisi Rəhman və Rəhim adlarıdır. Və təsadüfi deyir ki, Allah Taala Qur'an-ı Kerimin ilk ayəsində özünü məhz bu sifətlərlə, bu adlarla tanıtdırır. Bismillahirrahmanirrahim, yəni Rəhman və Rəhim olan Allahın adıyla. Mərhəmət və şəfqət amili irfan dünyasında da mühüm yer tutur. Əsl arif ətrafında olan hər şeyə Allahın nişanəsi kimi baxmalıdır və hamıya mərhəmət, şəfqət göstərməlidir. Bu mərhəmət və şəfqət yalnız canlı aləmlə məhdudlaşmır. Arif cansız aləmə qarşı da, heyvanat və bitkilər aləminə qarşı da eyni dərəcədə mərhəmət və şəfqəti göstərməlidir. Böyük ariflər, böyük alimlər öz həyatlarını həmişə bu istiqamətdə, bu şəkildə qurmuşlar. Burada maraqlı bir hadisə mənim yadıma düşür. 19-cu əsrdə yaşamış çox böyük alimlərdən birisi Mirzai Şəfti kimi tanınırdı və İslam tarixində bəlkə də ilk alimlərdən birisidir ki, Hüccətül İslam ləqəbi ilə məşhurdur. Onun bütün İslam dünyasında böyük nüfuzu vardı. Hətta həc ziyarəti zamanı Kəbənin ətrafında təvafın hüdudlarını o müəyyən etmişdi və əhlüsünnənin alimləri də onun təyin etdiyi təvaf hüdudları ilə razılaşmışdılar. Deyirlər ki, Mirzai Şəfti çox imkanlı adam imiş. O zamanlar müştərilər adətən çox kasıb şəkildə dolanırdılar və onların maddi vəziyyəti də çox aşağı olurdu. Heç bir əmlakları olmurdu. Mirzai Şəftinin isə çoxlu karvansaraları, dükanları və s. var idi. Amma əlbəttə ki, o bunların qazancı ilə dolanmırdı. Bütün bunlardan əldə etdiyi qazancı kasıblara, ehtiyacı olanlara paylayırdı. Kasıblar, ehtiyaclı olanlar onun evinə gələrdilər və Mirzai Şəfti öz evinin mərkəzində aldığı xüms zəkat pullarını qalaq-qalaq evin mərkəzinə yığardı və gələnlərə ovucu ilə həmin o qalaqdan pul götürüb paylayardı. Mirzai Şəftinin bu məqama çatması, yəni imkanlı bir müctəhid məqamına çatmasının çox maraqlı tarixçəsi var. O deyir ki, tələbəlik illərində çox kasıb dolanırdım. Bəzən yeməyə bir şey belə tapmırdım. Bir gün bir nəfər üçün vəhşət namazı qılmaq sifariş aldım. Vəhşət namazı bir şəxsin dəfn edilərkən ilk dəfn gecəsində qılınan bir namazdır ki, həmin namazı qılmaqla o dəfn olunanın qəbir əzabından xilas olacağına inanırlar və adətən bu vəhşət namazını başqa şəxslərə muzla qıldırırlar. Mirzai Şəfti deyir ki, rəhmətə getmiş bir nəfər üçün vəhşət namazı qılmaq üçün muz daldım. Muzdu götürəndən sonra fikirləşdim ki, neçə aydır dilimə ət dəymir, qoy bazardan bir qədər ət alım, bişirim və yeyim. Bazara gəldim, amma aldığım pul çox cüzi olduğu üçün, ətin qiyməti isə çox baha olduğu üçün ət ala bilmədim. Yalnız kiçik bir ciyər parçası ala bildim. Həmin ciyər parçasını özümlə götürüb bazardan mədrəsəyə gəldim. Yolum bir xarabalığın kənarından keçirdi. Oradan keçəndə gördüm ki, bir dişi köpək uzanıb, acından tamamilə taqətdən düşüb, balalar onun ətrafında dolanır və süd içmək istəyirlər, amma bu dişi köpəyin öz balalarına verməyə südü yoxdur. İtə yazığım gəldi, əlimdəki ciyər parçasını onun qabağına atdım. Dişi köpək bu ciyər parçasını yeyəndən sonra çox qəribə tərzdə uladı, sanki mənə öz razılığını bildirdi. Ürəyimdə fikirləşdim ki, yəqin ki, bu it ona etdiyim ehsan üçün Allah Taalaya şükr edir və məndən öz razılığını bildirir. Sən demə, elə həqiqətən də beləymiş. Həmin o itin Mirzai Şəftiyə etdiyi, həmin o rəmzi minnətdarlıq onun həyatında dönüş yararır. Mirzai Şəfti həm elmdə böyük uğur qazanır, həm də ən imkanlı alimlərdən birisinə çevrilir. Sonralar da Mirzai Şəfti öz xatirələrində deyirdi ki, bütün əldə etdiyim uğurlar, həm elm sahəsində əldə etdiyim uğurlar, həm də kasıblara yardım etmək imkanı qazanmağım məhz o heyvanı etdiyim yaxşılığın sayəsində olmuşdur.